Əziz 10-cu sinif şagirdləri, hər birinizi növbəti Azərbaycan dili dərsində xoş gördük. Bugünkü Azərbaycan dili dərsimiz yazı mövzusuna həsr olunub. Demək, dərsimizin adı belədir, bəşəriyyətin yaddaşı yazı. Biz bu dərsimizdə yazı və onun əhəmiyyətini, yazının inkişaf mərhələlərini, fikrin çatdırılma üsulu və vasitələrini öyrənəcəyik. Öncə yazı haqqında önəmli bilgilərə nəzər salaq. Birinci baxaq. Yazı dərsliyinizin qrammatika bölməsində verilmiş məlumatlarda birinci vurgulanır ki, ünsiyyət vasitəsidir. Biz sizdən keçmişdik ki, əsas ünsiyyət vasitəsi dildir. Amma dildən əlavə digər ünsiyyət vasitələri də vardır ki, biz onlardan ən önəmlisini yazı hesab edirik. Digər vurgulanan qayda budur. Yazı şərti işarələr sistemidir. Yazının şərti işarələr sisteminin olmasını biz necə qavraya bilərik? Yazı hazırda bizim istifadə etdiyimiz fonografik yazı növüdür və fonografik yazı növündə hərflər müxtəlif əlifbalarda müxtəlif cür işarə olunur. Ona görə də siz əlifbalarda olan hərflərin hər birinin şərti olduğunu öncədən qəbul etməlisiniz. Yəni, bu hərflərin yazılmasında hansısa bir məntiq axtarmağa ehtiyac yoxdur. Digər məsələyə fikir verək, səsli dilin norma və qavrayışını təmin edir. Demək, yazı səsli dilin qavrayışını təmin edən bir üsuldur, bir vasitədir. Yazı haqqında növbəti fikrə diqqət yetirək. Yazının müxtəlif növləri vardır. Biz indi dərsimizin gedişi prosesində yazının müxtəlif növləri ilə tanış olacaq və yazının necə böyük əhəmiyyətə malik olduğunu özünüz də görüb anlayacaqsınız. Və önəmli olan xüsusi bir qeydi də diqqətinizə çatdırmaq istəyirəm. Yazı yaddaşdır. Yazı nəyə üçün yaddaşdır? Yazının yaddaş olduğunu sübut edən hansı detallar var? Baxın, ta qədimdən bugünümüzə gəlib çatan müxtəlif maddi mədəniyyət abidələri vardır ki, həmin maddi mədəniyyət abidələri öz bilgilərini bizə məhz onların üzərində həkk olunmuş yazılar və yaxud da müxtəlif işarələr vasitəsilə verir. Məhz buna görə də yazı yaddaşdır. Bəşər cəmiyyəti öz keçdiyi inkişaf yoluna, öz qədim dövrlərinə, öz ulu babalarının yaşam tərzinə nəzər salmaqdan ötürü mütləq yazıya müraciət etməlidir. Siz deyə bilərsiniz ki, qədim qalalar olsun, qədim müxtəlif abidələr olsun, müxtəlif silah nümunələri olsun, bunlar bəs yazı deyil, əlbəttə bunlar da bir yazıdır. Bunlar da bir işarədir, bunlar da bir yaddaşdır. Amma yazının onların hamısından əsas fərqi ondan ibarətdir ki, yazı elə bir yaddaşdır ki, biz ondan daha dolğun informasiya əldə edə bilirik və onu gələcək nəsillərə də çatdıra bilirik. Hazırki dövrümüzdə bilirsiniz, yazı yenə də vardır. Bu, bəşər cəmiyyətinin inkişafı tarixində artıq yeni bir dövrə, texnologiya dövrünə keçmişik. Amma texnologiya dövrünün özündə belə yazıdan istifadə olunur. Hətta texnologiyanın yaddaşında xüsusi yazı növləri də kəşf olunmuşdur. Siz bunu informatika dərsliyindən də bilirsiniz. Amma bütün bunlarla yanaşı yazı öz müqəddəsliyini, öz amalını bütün məqamlarda qoruyub saxlayır. Ona görə də bəşəriyyət bugün əldə etdiyi nailiyyətlərə nəzər salmaq üçün mütləq yazı yaddaşına müraciət edir. Növbəti bölümümüzə baxaq. Bu bölümdə mən sizə yazının müxtəlif növləri haqqında məlumat vermək istəyirəm. Demək, tarixən ən qədim yazı növü əşyavi yazı olmuşdur. İnsanlar bir-biri ilə ünsiyyət qurmaqdan ötürü mütləq canlı təmasda olmalıydılar. Amma elə bir məqamlar yetişirdi ki, insanlar bir-biri ilə canlı təmasdan çəkinirdilər. Məsələn, İki bir-birinə düşman olan tayfa başçısı bir-biri ilə yalnız uzaq məsafədən danışa bilərdilər. Hətta elə uzaq məsafələr ola bilərdi ki, orada səs də yetməzdi həmin məsafəyə. Bəs onda nə edirdilər? Onda müxtəlif əşyalar vasitəsilə öz fikirlərini öz qarşı tərəfinə bildirməyə çalışırdılar. Müxtəlif nağıllarımızda olsun, həmçinin də gündəlik həyatımızda olsun, siz əşyavi yazı nümunələrinə rast gələ bilərsiniz. Məsələn, gündəlik həyatımızda normal olaraq rastlaşdığımız bir insanı bir müddətdən sonra saqqallı olaraq gördükdə və yaxud da onun davamlı olaraq qara geyimlər geydiyini gördükdə biz onun hansısa yaxınının dünyasını dəyişdiyini hesab edə bilərik. Onun üzərində olan əşya, onun üzərində olan saqqal və yaxud da geyim bizə məhz bu informasiyanı ötürmüşdür. Demək, əşyavi yazı nümunəsindən bu gündə istifadə olunmaqdadır. Amma əşyavi yazı nümunəsi bəşər tarixində çox uzun məsafə qət etmədi. Bəşər sivilizasiyası, cəmiyyət inkişaf etdikcə artıq yazının növbəti növlərinə keçid oldu. Bu nə idi? Məsələn, fikri ifadə etməkdən ötürü sən hansısa böyük bir əşyanı ona göndərməkdənsə, onun şəklini çəkib göndərməyin
daha da asan başa gəlirdi. Ona görə də məhz yazının biz yeni növünə keçdik. Demək, vaxtilə əşyaları göndərirdilər, sonra isə həmin əşyaların şəkillərini çəkib göndərdilər və bunun da nəticəsində əşyavi yazı öz yerini şəkli yazıya verdi. Şəkli yazıya piktoqrafik yazı da deyilir. Həmçinin yazının növbəti biz növünə keçək. Məsələn, təsəvvür edin. Qədim Misir burada abidələrindən bir nümunə qeyd olunmuşdu. Bu abidənin şəkli sizin kitabınızda da var, ora diqqət yetirə bilərsiniz. Məsələn, burada bir quş şəkli çəkilirsə, həmin quş şəklinin bir mənası həm quşdur, həm də ki, uçmaq mənası vardır. Bəs onda bir Misirli öz fikrini həm uçmaq, həm də quş yerinə necə ifadə edə bilər, bunu ancaq fikri yazı vasitəsilə anlamaq mümkündür. Ona görə artıq bu yazı növlərində əşyavi yazı, şəkli yazı öz yerini birbaşa olaraq fikri yazıya verir. Çünki artıq sözlərin müxtəlif mənaları əmələ gəlir. Ona görə də bir əşyanın şəklini təsvir etməklə həmin mənanı olduğu kimi ifadə etmək mümkün deyildir. Məhz bu məqamda fikri ideoqrafik yazı yarandı. Yəni, insanlar onlara təqdim edilən şəkilləri birbaşa mənada deyil, həmin şəkillərin ifadə etdiyi alt mənalarda da anlamağa başladılar və bunun da nəticəsində ideoqrafik yazı formalaşmağa başladı. Və nəhayət sonuncu, bu bəşər tarixinin ən böyük kəşfi hesab olunur. Sizin dərsliyinizdə məhz belə bir məqalə yerləşdirilmişdir ki, həmin məqaləni siz oxumaqla bəşər tarixinin yazı, yəni xüsusən də fonoqrafik yazı məsələsində keçdiyi inkişaf yoluna nəzər sala biləsiniz. Fonoqrafik yazı bəşər cəmiyyətinin ən böyük kəşflərindən biri hesab olunur. Çünki hesab edilir ki, əgər bəşər cəmiyyəti fonoqrafik yazını kəşf etməsəydi, onda bəşər cəmiyyətinin bugünkü yaddaşından söhbət gedə bilməzdi. Bugün bizim ən böyük dəyər hesab etdiyimiz kitab Dədə Qorqud dastanı, qədim türklərin ən böyük abidələrindən olan Orxon Yenisey abidələri bizə nəyin vasitəsilə gəlib çatmışdı? Təbii ki, yazı vasitəsilə çatmışdı. Ona görə də biz yazının müqəddəsliyini, yazının önəmini və yazının əhəmiyyətini məhz bu məqamda dərk eləyə bilərik. Burada həmçinin başqa bir təsvir də vardır. Bu, Azərbaycan ərazisində yerləşən gəmiqaya təsvirlərdir. Siz onun da şəklini kitabınızda görə bilərsiniz. Həmin gəmiqaya təsvirlərində isə biz xüsusi şərti işarələrlə, məsələn, insan işarələri ilə, insanın ovda təsviri ilə və s. işarələrlə biz yenə də əcdadlarımızın yaşam tərzini, bizim bəşər yaddaşımızı məhz yazı vasitəsilə öyrənə bilirik. Mən istəyirəm ki, biz indi tapşırıqlara keçək. Demək, yazı bölümündə sizə müxtəlif tapşırıqlar təqdim olunmuşdu. Həmin tapşırıqlardan birincisi, məsələn, tapşırıq nömrə 2-dir. Orada qeyd olunur ki, sizin kitabınızda verilmiş mətnin abzaslarının ardıcıllığını bərpa edin. Mənim sizə danışdığım istiqamətdə, yəni yazının inkişaf qrafikinə nəzər saldıqda, siz yazının əşyavi yazıdan fonoqrafik yazıya doğru necə inkişaf etdiyini bildiniz. Əgər bu ardıcıllığı bilirsinizsə, onda mətnin abzaslarının ardıcılığını düzmək sizin üçün heç də çətin olmayacaq. Növbəti tapşırıqa nəzər salaq. Tapşırıq nömrə 16-da qeyd olunur ki, mətndə, səhifə 34-də ki, mətndə altından xətt çəkilmiş cümləni sadə cümlə şəklində yazın. Birinci yanın altından xətt çəkilmiş cümləyə baxaq. Cümləmiz belədir. Çünki böyük hərflər pergamenti tez doldurur və yazı yazmaq üçün daha çox pergament lazım gəlirdi. Burada görürsünüz ki, bir tabesiz mürəkkəb cümlədir və bağlayıcısı ilə bir-birinə bağlanmışdır. Bunu sadə cümlə şəklində yazsaq, bu şəkildə olacaq. Böyük hərflər pergamenti tez doldurduğundan yazı yazmaq üçün daha çox pergament lazım gəlirdi. Növbəti tapşırıqımıza nəzər salaq. Tapşırıq nömrə 17-də qeyd olunur. Üçüncü abzasda, yenə səhifə 34-dəki mətindən gedir söhbət. İlk iki cümləni bir cümlə şəklində yazın və sintaktik cəhətdən təhlil edin. Gəlin, öncə həmin cümlələrə diqqət yetirək. Cümlələrimiz belədir. İnsanın ən böyük kəşflərindən biri də yazıdır. İlk yazı nümunələri şumerlərlə bağlıdır. Bu cümləni bu şəkildə sadə cümləyə çevirmişik. İnsanın ən böyük kəşflərindən biri olan yazının ilk nümunələri şumerlərlə bağlıdır. İndi cümləni sintaktik cəhətdən təhlil edək. Birinci biz burada tapırıq xəbəri. Nədir? Bağlıdır. Xəbərimiz bağlıdırdı. Nə bağlıdır? Yazının ilk nümunələri. Demək, bu da mübtədadır. Hansı yazının ilk nümunələri? İnsanın ən böyük kəşflərindən biri olan yazının. Bu isə təyindir. Və burada şumerlərlə sözü vardır ki, bu da kim ilə sualına cavab verdiyindən
tamamlıq hesab olunur. Demək cümləmizin sintaktik quruluşu bu şəkildə olacaq. Təyin, mübtəda, tamamlıq və xəbər. Növbəti tapşırığımıza nəzər salaq. Tapşırıq nömrə 24-də qeyd olunur ki, 4-cü və 5-ci mətnlərdən, səhifə 38-də yerləşən mətnlərdən gedir söhbət, terminləri seçin, onların nə üçün termin hesab edildiyini izah edin. Baxın, mən həmin abzaslarda yerləşən bəzi terminləri seçmişəm, onları sizin diqqətinizə çatdırmaq istəyirəm. Birinci terminimiz panteon terminidir. Panteon termini arxeologiya elminin və yaxud da ki, tarix elminin bir termini hesab oluna bilər. Çünki adi şəxslər bu sözü oxuduqda onun nə anlama gəldiyini başa düşmürlər. Panteon xüsusi bir qəbir abidəsidir. Sonra növbəti terminimizə nəzər salaq, piktografik yazı. Əgər dilçilik elmindən xəbəri olmayan bir şəxsə piktografik yazının nə olduğunu sorsanız, o bilməyəcək. Amma piktografik yazı biz bayaqca dərsimizdən öyrəndik ki, şəkli yazıdır. Geoloji dövr. Geoloji dövr əsasən coğrafiyaya aid olan bir termindir və ona görə də bizim yer kürəmizin müxtəlif geoloji dövrlərdən keçdiyini göstərən bir termindir və onun da həmin coğrafiya elmində xüsusi bir tərifi vardır. Tektonik proseslər anlayışı, bu da daha çox coğrafi və geoloji anlayışdır. Ona görə də tektonik proseslər yer kürəsində baş verən müxtəlif proseslərin adıdır. Əsasən bu, müxtəlif süxurların yer dəyişməsi adlanır, zəlzələlər və digər proseslər məhz tektonik proseslər hesab olunur. Sonra, məsələn, granit, bazalt və tuf sözləri vardır ki, bunlara siz gündəlik həyatda da rast gələ bilərsiniz. Amma bu sözlər geologiya elmində termin hesab edilir, müxtəlif süxurların adlarıdır. Məsələn, petroqliflər sözü də vardır. Petroqlif nə deməkdir? Müxtəlif qaya üstü təsvirlər petroqlif adlanır. Məsələn, petroqlif nümunəsini bayaq mən sizə qaya üstü təsvirlərdə göstərdim. Həmçinin Qobustan qayalıqlarında olan rəsimlər də petroqliflər adlanır. Fonoqrafik yazı, bayaqçı dərsinizdə sizə bu haqda məlumat verdim. Fonoqrafik yazı səsli və yaxud da hərfi yazıdır. Grafem nədir? Grafem sözü hərf deməkdir. Grafemlər hərflərlə işarə olunan hansısa bir sözlərdir. Ona görə də grafemlərə də hərfi yazı deyə bilərik. Bu da dilçilik terminidir və nəhayət ideografik yazı ifadəsi vardır ki, bunu da bayaqçı dərsimizdə sizə izah etdim. İdeografik yazı nümunəsini dilçilik elmindən xəbəri olmayan şəxs anlaya bilməyəcəkdir. Məhz buna görə də bu sözləri mətnindən termin kimi biz ayıra bilərik. İndi isə bu tapşırıqda belə bir ifadə var. Gəlin həmin ifadəyə də nəzər salaq. Bədii mətnlərdə terminlərdən istifadə etmək mümkündürmü və niyə? Biz müxtəlif üslubları keçəndə qeyd eləmişdir ki, hər bir üslubun özünə məxsus keyfiyyətləri vardır. Bədii üslubunda özünə məxsus xüsusiyyətlərinin ən önəmlisi ondan ibarətdir ki, bədii üslub əsasən bədii təsvir və ifadə vasitələrindən istifadə edilməklə yaradılır. Amma bizdən soruşulur ki, bəs bədii üslubda termin işlədilə bilərmi? Əlbəttə işlədilə bilər. Bəs bunun səbəbi nədir? Əgər bədii üslubda yaradılmış bir xarakterin öz peşəsinə nə dərəcədə mükəmməl yiyələndiyini ifadə etməkdən ötürü, onda biz həmin obrazın nitqində terminlərdən istifadəsinə yol verilməsini görə bilərik. Müxtəlif bədii əsərlərdə məsələn bir geoloq obrazı yaradılırsa, həmin geoloq obrazının nə dərəcədə savadlı olduğu, onun hansı dərəcədə öz ixtisasına yiyələndiyini ifadə etməkdən ötürü, onun monoloqunda biz müxtəlif terminləri görə bilərik. Təbii ki, bədii üslubda işlədilən terminlər xarakter yaratmağa və yaxud da yaradılan obrazın xüsusiyyətlərini daha da tipikləşdirməyə xidmət edəcək. İndi isə ev tapşırıqlarına keçirik. Birinci ev tapşırığımız dərsliyinizdə verilmiş 29 nömrəli ev tapşırığıdır. Burada qeyd olunur ki, bu dərsinizdə verilən 5 mətnin hər biri haqqında qeyd edilən uyğunluğu müəyyənləşdirin. Kitabımıza diqqət yetirsəniz, orada 5 sütun verilmişdir. Həmin 5 sütunun hər birinin içərisində müəyyən bir cümlə yazılmışdır. Həmin cümlələrin əsasında siz dərsliyinizdə verilmiş 5 mətnin hər birini təhlil edib həmin sütunlara uyğunluğunu yoxlaya bilərsiniz. Növbəti tapşırığımıza diqqət yetirək. Yazının əşyavi şəkli fikri növünə aid nümunələr tapıb, qəzetiniz üçün bilirsinizmi formatında cədvəl hazırlayın. Yadınızdadırsa, biz 10-cu sinif dərsinə başlayanda qeyd etmişdik ki, siz 10-cu sinifin yekununda bir qəzet hazırlayıb, özünüzün qiymətləndirməniz üçün bizə təqdim etməlisiniz. Məhz həmin qəzetdə bilirsinizmi formatında bir cədvəl hazırlayın və onun için müxtəlif yazı nümunələrini toplamaqla doldurun.
Və nəhayət sonuncu tapşırığımız, bu tapşırığımız müasir dövrümüzlə əlaqəlidir və sizin bu günləri sahib olduğunuz və hər gün istifadə etdiyimiz bir texnologiyadan, bir tətbiqdən ibarətdir. Bu nədir? Mən istərdim ki, siz internetdə marş irəli Azərbaycan əsgər marşımızın mətnini tapasınız və həmin əsgər marşımızın mətnini bu gün istifadə etdiyiniz WhatsApp-ın smiley-liklərindən istifadə eləyərək yazasınız və öz müəlliminizə göndərəsiniz. Əziz şagirdlər, bununla da dərsimiz sona çatdı. Biz sizinlə növbəti dərsdə ordumuzun qələbə xəbərləri ilə görüşənə qədər özünüzdən müğayət olun. Salam, fizika dərsində yenidən xoş gördük. Bugünkü dərsimizin mövzusu təcil, düzxətli, bərabər təcilli hərəkət. Əvvəlcə öyrənək ki, təcil nəyə deyilir və onun fiziki mənası, fiziki mahiyyəti nədir? Əziz şagirdlər, siz bilirsiniz ki, sürət vektorial kəmiyyətdir. Vektorial kəmiyyətində həm ədədi qiyməti var, həm də istiqaməti var. Sürətin dəyişməsindən söhbət gedəndə, onun ədədi qiymətdə dəyişə bilər, istiqamətdə dəyişə bilər və ya hər ikisi də dəyişə bilər. Deyək ki, zamanın hər hansı T0 anında cismin sürəti V0-a bərabərdir. Müəyyən bir delta T zaman müddəti keçdikdən sonra cismin sürəti V olmuşdur. Yəni, delta T bərabərdir. T çıxaq. T0 müddətindən sonra, yəni T anında cismin sürəti V-yə bərabər olmuşdur. Bu müddət ərzində cismin sürətinin dəyişməsi nəyə bərabərdir? Gəlin, onu tapaq. Delta T zaman müddətində cismin sürətinin dəyişməsi delta V bərabərdir V çıxaq V0 olacaqdır. Bilirsiniz ki, delta işarəsi fiziki kəmiyyətin dəyişməsini göstərir. Dəyişməni də tapdıqda həmin kəmiyyətin son haldakı qiymətindən başlanğıc haldakı qiymətini çıxırıq. Deməli, delta T zaman müddətində sürətin dəyişməsi delta V isə, onda vahid zamanda sürətin dəyişməsi delta V bölək delta T-yə bərabər olacaqdır. Bu nisbətə təcil deyilir. Təcil A hərfi ilə işarə olunur. Vektorial kəmiyyətdir. Delta V sürət dəyişməsi istiqamətində yönəlir. Təcil sürətin dəyişmə yeyinliyini xarakterizdən kəmiyyətdir və ya başqa sözlə təcil vahid zamanda sürətin dəyişməsinə bərabər olan fiziki kəmiyyətdir. Təcilin vahidi, sürət dəyişməsinin vahidi metr bölək saniyə olduğu üçün, yazıram metr bölək saniyə, delta T-nin vahidi saniyədir. Deməli, təcilin beynəlxalq sistemdə vahidi 1 metr bölək saniyə kvadratı olacaqdır. Təcil akselerometr adlanan cihazla ölçülür. Biz bugünkü dərsimizdə əsasən bərabər təcilli hərəkətlərdən söhbət edəcəyik. Yəni, təcilin qiymətinə görə mexaniki hərəkətləri 3 qrupa bölmək olar. Düzxətli bərabər sürətli hərəkət, bu hərəkətdə təcil 0-a bərabərdir, çünki delta V 0 olur, V bərabər konstant olduğu üçün düzxətli bərabər sürətli hərəkətdə delta V 0 olacaqdır və ona görə də təcil 0-a bərabər olacaqdır. Təcili sabit qalan hərəkətlər, yəni həm qiymətcə, həm də istiqamətcə sabit qalan hərəkətlər düzxətli bərabər təcili hərəkətlərdir. Biz bu hərəkətləri öyrənəcəyik və təcil qiymətcə dəyişə də bilər. Bu, dəyişən təcilli hərəkət adlanır. Düzxətli bərabər təcilli hərəkət nədir və onun hansı növləri vardır? İndi biz bu hissəni öyrənək. Trayektoriyası düz xətt olub, İstənilən bərabər zaman fasilələrində sürətini eyni qədər dəyişən hərəkət düzxətli bərabər təcilli hərəkət adlanır. Düzxətli bərabər təcilli hərəkət zamanı təcil vektoru sabit qalır. Düzxətli bərabər təcilli hərəkətin iki növü vardır. Birinci, düzxətli bərabər yeyinləşən hərəkət, bərabər yeyinləşən. İkinci isə düzxətli, bərabər, yavaşlayan hərəkət. Adlarından göründüyü kimi, bərabər yeyinləşən hərəkətdə sürətin modulu artır, bərabər yavaşlayan hərəkətdə isə sürətin modulu azalır. Yəni, yeyinləşmək sürətin modulunun artmasına, yavaşmaq isə azalmasına görə qəbul olunmuş sözlərdir.
Bir daha qeyd edim ki, düz xətli bərabər yeyinləşən hərəkətdə sürətin modulu artır. Düz xətli bərabər yavaşlayan hərəkətdə isə sürətin modulu azalır. Amma hər iki hərəkətdə təcil sabit qalır. Düz xətli bərabər yeyinləşən hərəkətdə təcil və sürət vektorları eyni istiqamətdə yönəlir. Düz xətli bərabər yavaşlayan hərəkətdə isə təcil və sürət vektorları əks istiqamətdə yönəlir. Biz əvvəlki dərslərdən öyrənmişdik ki, düz xətli hərəkətlər zamanı cismin hərəkətini təsvir etmək üçün bir koordinat oxundan istifadə etmək kifayətdir. Yəni, trayektoriya boyunca, həmin cismin hərəkət etdiyi düz xətt boyunca yönəlmiş bir koordinat oxundan, məsələn, x oxundan istifadə etmək kifayətdir. Bu bizim x oxumuzdur. Bərabər yeyinləşən hərəkət zamanı qeyd etdik ki, sürət və təcil vektorları eyni istiqamətdə yönəlir. Məsələn, deyək ki, cisim bu vəziyyətdən bu vəziyyətə gəlir. Başlanan sürəti V0-la işarə edirik. Son sürəti ilə V ilə işarə edirik. Təcil də həmin istiqamətdə yönələcəkdir. Sürət vektoru istiqamətində. Cisim X oxunun əksi istiqamətində bərabər yeyinləşən hərəkət də icra edə bilər. Yəni, X oxunun əksi istiqamətdə hərəkət zamanı sürət vektorları X oxunun əksinə yönəlməlidir və cisim bərabər yeyinləşən hərəkət edirsə, təcil vektoru da sürət vektoru istiqamətində yönələcəkdir. Hər iki halda söhbət bərabər yeyinləşən hərəkətdən getdiyi üçün V böyük V0 olacaqdır. Modulda V, yəni sürətin modulu get-gedə artır, zaman keçdikcə artır. Böyükdür, modulda V0. Bərabər yavaşlayan hərəkətdə isə təcil vektoru sürət vektorunun əksinə yönələcəkdir. Düz xətli bərabər təcilli hərəkətdə ani sürət. Təcil düsturundan, yəni A bərabərdir delta V bölək delta T. Bu da bərabərdir V çıxaq V0 bölək delta T. Delta T bilirsiniz ki, T çıxaq T0-dır. Əgər biz zamanın başlanğıc anını 0 qəbul etsək, yəni T0 bərabərdir 0 qəbul etsək, onda delta T T-yə bərabər olacaqdır. Bu zaman təcil düsturumuz V çıxaq V0 bölək T olacaqdır. Yəni A bərabərdir V çıxaq V0 bölək T düsturundan, təcil düsturundan V-ni tapaq. V-ni tapsaq, alırıq ki, V bərabərdir V0 üzərinə gələk A T. Bu tapdığımız düstur düz xətli bərabər təcilli hərəkətdə ani sürət düsturudur. Yəni biz başlanğıc sürətin və təcilin qiymətini bilməklə istənilən T anındakı sürəti bu düsturla tapa bilərik. Hesablamalar zamanı qəbul etmişik ki, skalyar şəkildə yazılmış düsturlardan istifadə edək. Yəni biz bu düsturu proyeksiya ilə yazsaq Vx bərabərdir Vx T anındakı sürətin proyeksiyasıdır. V0x başlanan sürətin proyeksiyası üzərinə gələk AxT. İndi isə təcilin proyeksiyasının zamandan asılı qrafiklərini nəzərdən keçirək. Düz xətli bərabər sürətli hərəkətdə təcilin proyeksiyası 0-a bərabərdir. Ona görə ortadakı qrafik düz xətli bərabər sürətli hərəkəti təsvir edir. Hansı hərəkətlərdə təcilin proyeksiyası müsbətdir? Gəlin onu araşdıraq. Deməli, X oxu istiqamətdə yeyinləşən hərəkət və X oxunun əksinə yavaşlayan hərəkətlərdə təcil X oxu istiqamətdə yönəldiyi üçün AX müsbət olduğu hal bu hərəkətlərə uyğundur. Amma X oxu istiqamətdə yavaşlayan və X oxunun əksinə yeyinləşən hərəkətlərdə təcil X oxunun əks istiqamətdə yönəlir. Ona görə də təcilin proyeksiyası sabit olur, amma mənfi olur. Bir daha təkrar edirəm. Birinci qrafik. X oxu istiqamətdə bərabər yeyinləşən, X oxunun əksi istiqamətdə bərabər yavaşlayan hərəkətləri təsvir edir. Ortadakı qrafik düz xətli bərabər sürətli hərəkəti təsvir edir. Aşağıdakı qrafik isə X oxu istiqamətində bərabər yavaşlayan və X oxunun əksi istiqamətində bərabər yeyinləşən hərəkətləri təsvir edir. İndi isə düz xətli bərabər təcilli hərəkətdə sürətin proyeksiyasının zamandan asılı qrafiklərini quraq. Qeyd etdiyimiz kimi, düz xətli bərabər təcilli hərəkətdə sürətin proyeksiyası zamandan xəttaslıdır. Vx bərabərdir V0x üzərinə gələk
AX bırak T. VX T'dən xətt asılıdır. Siz bilirsiniz ki, xətt asılığın grafiki düz xəttdir. Amma bu düz xəttin vəziyyəti V0X'dən və AX'dən asılıdır. Birinci halda, deyək ki, cisim X oxu istiqamətində bərabər yeniləşən hərəkət edir. Bu hərəkətdə VX'in T'dən asılıq grafiki bu şəkildə olacaqdır. Başlanan sürətin proyeksiyası müsbətdir və sürətin modulu bərabər yeniləşən hərəkət olduğu üçün ki, zaman keçdikcə artır. Əgər başlanan sürət sıfıra bərabərdirsə, yəni cisim sükunət vəziyyətindən bərabər yeniləşən hərəkət etmişdirsə, X oxu istiqamətində, bu zaman qrafikimiz aşağıdakı qrafik olacaqdır. İkinci halda, cisim X oxu istiqamətində bərabər yavaşlayan hərəkət edirsə, yenə də başlanan sürətin proyeksiyası müsbətdir, çünki X oxu istiqamətində hərəkət edir. Bərabər yavaşlayan hərəkət olduğu üçün sürətin modulu zaman keçdikcə azalır və müəyyən bir zaman anında sıfıra bərabər olur. Yəni, qrafikin zaman oxu ilə kəsişmə nöqtəsində sürətin proyeksiyası sıfıra bərabər olur, cisim dayanır. Üçüncü halda cisim X oxunun əksi istiqamətində bərabər yeniləşən hərəkət etmişsə, bu zaman sürətin proyeksiyasının zamandan asılıq qrafiki bu şəkildə olacaqdır. Çünki başlanğıc sürətin proyeksiyası mənfidir, ona görə ki, cisim X oxunun əksi istiqamətində hərəkət edir və sürətin modulu da zaman keçdikcə artır. Əgər cisim sükunət vəziyyətindən başlayaraq X oxunun əksi istiqamətində bərabər yeniləşən hərəkət edərsə, onda sürətin zamandan asılıq qrafiki koordinat başlanğıcından keçən düz xətt olacaqdır bu şəkildə. Dördüncü halda isə cisim X oxunun əksi istiqamətində bərabər yavaşlayan hərəkət edərsə, onun sürətinin proyeksiyasının zamandan asılıq qrafiki bu şəkildə olacaqdır. Dediklərimizi bir daha qısa xülasə edək. Birinci hal, cismin X oxu istiqamətində bərabər yeniləşən hərəkətinə uyğundur. İkinci hal, X oxu istiqamətində bərabər yavaşlayan. Üçüncü hal, X oxunun əksi istiqamətində bərabər yeniləşən. Dördüncü hal isə X oxunun əksi istiqamətində bərabər yavaşlayan hərəkətlərdə sürətin proyeksiyasının zamandan asılıq qrafikləridir. Əziz şagirdlər, bugün biz düz xətli bərabər təcili hərəkət və onun növlərini öyrəndik. Dərsinizdə mövzunun sonunda bu öyrəndiyimiz düsturlara, qaydalara uyğun tapşırıqlar mövcuddur. Siz o tapşırıqları həll etməklə bilik və bacarıqlarınızı təkmilləşdirə bilərsiniz. Məsələn, burada həmin tapşırıqlardan birini görürsünüz. Cismin sürətinin proyeksiyasının zamandan asılıq qanunu verilib, Vx bərabər 5 çıxaq 10t. Bu düstura görə avtomobilin başlanan sürətinin və təzilinin proyeksiyasını təyin edin, bərabər təzili hərəkətin xarakterini müəyyən edin, t-nin hansı qiymətində avtomobilin dayandığını təyin edin. Siz tapşırıqları həll etməklə bilik və bacarıqlarınızı daha da təkmilləşdirəcəksiniz. Sağ olun, növbət dərsdə görüşənə dək. Salam dəyərli şagirdlər, bugünkü dərsimizin mövzusu funksiyalar üzərində əməllər və onlara aid nümunələrin göstərilməyi olacaq. Demək, funksiyalar üzərində hansı əməllər ola bilər? Tutaq ki, bizə 2 dənə fx və jx funksiyası verilib. Yəni, biz bunların cəmindən danışa bilərik, fərqindən danışa bilərik, hasilindən və nisbətindən danışa bilərik. Təbii ki, nəticədə biz yeni bir funksiya almış oluruq. Yeni funksiyanın təyin oblastını necə tapırıq? Əgər fx-in təyin oblastına df desək, jx-in təyin oblastına isə dj desək, onda alınan yeni funksiyanın təyin oblastı d bərabərdir, df kəsişmə dj olar. Yəni, hər iki funksiyanın təyin oblastının ortaq hissəsi olur, bizim nəticədə aldığımız o yekun funksiyanın təyin oblastı. Funksiyalar üzərində əməlləri belə işarə edirlər. Belə işarə ilə göstərə bilərik. F plus J X. Bu nə deməkdir? Yəni, bu Fx plus Jx deməkdir. F minus J mötərizə. Burada da mötərizədə X. Bu, yəni Fx minus Jx-i göstərir. F vur J mötərizədə
x, bu isə fx vur jx'i göstərir. F böl j mötərizədə x, bu isə yəni fx bölünsün jx'i göstərir. Təbii ki, jx burada 0'dan fərqlidir. Məxrət 0'dan fərqli olmalıdır. Məsələn, tutaq ki, fx bərabərdir x kvadrat plus 1'ə, jx də bərabərdir 3x minus 2'ə. Tutaq ki, yazıb ki, f plus j mötərizədə 2. Hesablayın. O deməkdir ki, biz f2 üstə gəlinsin j2 cəmini tapmalıyıq. F2, yəni x-in yerinə 2-ni yazacaq. F2 nə verəcək bizə? 4 plus 1, 5. F2, 5 verir. Üstə gəlinsin. J2 nə verir? Bu da 6 minus 2, 4. Bərabərdir 9-a. Eyni qayda ilə, məsələn, F minus 2 mötərizədə 2. Yəni, F-in 2-dəki qiymətindən J-nin 2-dəki qiymətini çıxırıq. Hasildə vururuq. Nisbətdə isə nə edirik? Bölürük. Funksiyalar üzərində aparılan əməllərdən sonra alınan funksiyanın təyin oblastının tapılmasına aid bir neçə nümunə göstərək. Məsələn, fx bərabərdir 3x minus 1, jx bərabərdir 1 bölünsün x plus 3. F plus j-nin təyin oblastını tapın. F plus j x'in tərifinə görə bu bərabərdir 3x minus 1. Üstə gəlinsin, 1 bölünsün x plus 3'ə. Birinci funksiyanın təyin oblastına diqqət etsək, df bərabərdir. Mənfi sonsuzluq, müsbət sonsuzluqdur. Yəni x'in yerinə istənilənlə də yaza bilərik. İkinci funksiyanın təyin oblastına diqqət etsək, dj bərabərdir. X yalnız nə ola bilməz? Mənfi 3 ola bilməz. Mənfi sonsuzluqdan mənfi 3'ə birləşmə mənfi 3'dən müsbət sonsuzluğa. DF ilə DJ-nin də ortaq hissəsinə baxsaq, yəni bu iki aralığın kəsişdirsək, elə nəticə bizə bu aralığı verər. Mənfi sonsuzluqdan mənfi 3'ə birləşmə mənfi 3'dən müsbət sonsuzluğa. Başqa bir nümunə göstərək. Fx bərabərdir kök altda x kvadrat minus 4, jx bərabərdir kök altda 9 minus x kvadrat. Tutaq ki, bizə belə 2 kök altı funksiya verib, f plus j-nin təyin oblastını tapaq. Yenə tərifə görə, biz f plus j-yə yeni bir funksiya desək, hx yazsaq, hx bərabərdir yazıram, f üstə gəli j, x, bu da bərabərdir. Kök altda x kvadrat minus 4 üstə gəlinsin. Kök altda 9 minus x-in kvadratı. Birinci funksiyanın təyin oblastına baxaq. Fx-in təyin oblastı nəyə bərabər olacaq? X kvadrat minus 4 böyükdür, bərabər olmalıdır 0'dan. Buradan alırıq ki, x kvadrat böyükdür, bərabərdir 4'dən. X kvadrat böyük, bərabərdir 4'dən. Modulda x böyükdür, bərabərdir 2 ilə ekvivalentdir. Bu o deməkdir ki, modul 2-dən böyük olan ədədlər birinci funksiyanın təyin oblastıdır. Modul 2-dən böyük olan ədədlər 2-dən böyük ədədlər və mənfi 2-dən kiçik ədədlər. Bu birinci funksiyanın təyin oblastıdır. İkinci funksiyanın təyin oblastına baxaq. 9 minus x kvadrat, bu da 0'dan böyük bərabərdir. Buradan da x kvadrat kiçikdir, bərabərdir 9 və yaxud da modulda x kiçikdir, bərabərdir 3 alar o. Deməli, ikinci funksiyanın da təyin oblastı modulu 3'dən kiçik olan ədədlər. Modulu 3'dən kiçik olan ədədlər də mənfi 3 və müsbət 3'ün arasında yerləşən ədədlərdir. Bu, mənfi 3, müsbət 3 arasında olan hissəni iştirikləsək, ortaq hissə, yəni olacaq mənfi 3-dən mənfi 2-yə
birləşmə 2-dən müsbət 3-ə. Yəni bu çoxluq oldu F plus J-nin təyin oblastı. Eyni qaydını F minus J-nin də təyin oblastına baxsaq, elə o da həmən çoxluq olar. Başqa bir nümunə göstərək. Fx bərabərdir. Kök altda x kvadrat minus 1. Jx bərabərdir. X minus 2. F, J. F böl J funksiyasının deyir, təyin oblastını tapın. Tərifə görə bu nəyə bərabərdir? Fx böl Jx. Bu da bizə verir. Kök altda x kvadratı minus 1 bölünsün x minus 2. Birinci funksiyanın təyin oblastı kvadratı 1-dən böyük ədəddə birbaşa yazacağım. X kvadratı minus 1 böyükdür, bərabərdir 0-dan. Yəni 1-dən sağa, mənfi 1-dən sola. İkinci funksiyanın təyin oblastına baxsaq, ikinci funksiyanın təyin oblastı əslində bütün ədədlər çoxluğudur, amma məxrəci sıfıra çevirən bir nöqtə var. O iki nöqtəsidir. O iki nöqtəsin Jx-in təyin oblastından çıxmalıyam. X 2-dən fərqli olmalıdır. İki nöqtəsini də burada qeyd edirəm. X 2-ni ala bilməz. Deməli, ortaq hissə nə oldu? Mənfi sonsuzluqdan. Mənfi 1-ə. Birləşmə 1-dən 2-yə, birləşmə 2-dən müsbət sonsuzluğa. Bu çoxluq oldu F bölü J funksiyasının təyin oblastı. Funksiyaların kompozisiyası deyilən bir anlayış var. O nə deməkdir? Funksiyaların kompozisiyası F, J, X kimi işarə olunur. Bu nə deməkdir? Bu F, J, X deməkdir. Yəni, J funksiyasının ifadəsini gətirib Fx funksiyasında X-in yerinə qoyuruq. O deməkdir ki, yəni J, sanki burada Jx funksiyası arqument rolunda olur. Məsələn, tutaq ki, yazmışam, Fx bərabərdir X kvadratı, Jx bərabərdir 2x minus 1. Yəni, f, j, x deyəndə f, j bərabər olur. F-in ifadəsinə baxsaq, x-in əvəzinə j yazmalıyam. F, j, x bərabər olacaq, j-nin kvadratı. Bu da bərabərdir 2x minus 1-in kvadratı. Analoji qayda ilə j, f necə təyin olunur? J, f. X də bərabərdir. J, F, X-ə. Burada isə argument rolunda F, X funksiyası olur. Yəni, J, X funksiyası üçün F, X argument rolunda olur. Məsələn, bax, bu misalda elə J, F, X-i də hesablasaq, onda J, F, X bərabər olacaq. Artıq burada mən X-in əvəzinə F-in ifadəsini nəzərə almalıyam. 2 F minus 1, bu da bərabərdir 2 X-in kvadratı. Minus 1-ə. Başqa bir nümunə də göstərək. Fx bərabərdir. Kök altda 2x plus 1. Jx də bərabərdir. X-in kubu olsun. Fjx-i hesablayaq. Fjx bərabər olacaq. J-nin ifadəsini F-də argumentin əvəzinə yazacağım. Kök altda 2J plus 1. Bu da bərabərdir. Kök altda J-nin ifadəsi də X kubu olduğundan 2X-in kubu plus 1. İndi JF-i hesablayaq. JFX nəyə bərabər olacaq? Bu səfər F-in ifadəsini gətirib J-də nəzərə alacaq. Onda JFX bərabər olacaq F-in kubuna. Bu da bərabər olacaq. Kök altda 2x plus 1-in kubuna. Daha bir nümunə göstərək.
fx bərabərdir. Kök altda x plus 5 olsun. Bəzən biz f, fx şəklində ifadələrə rast gəlirik. Yəni f, fx dedikdə gətirib funksiyada argumentin əvəzinə f-in öz ifadəsini nəzərə alırıq. Yəni f, fx bərabər olacaq. Kök altda, baxın, x-in yerinə f-in öz ifadəsini nəzərə alacaq. Yəni f plus 5, bu da bərabər olacaq. F-in özü də kök altda x plus 5 olduğundan, kök altda x plus 5 üstə gəlinsin 5. Bu oldu f, f-in ifadəsi. Daha başqa bir nümunə göstərək. Fx bərabər olsun 2x plus 1'e. Onda f, fx bərabər olacaq 2 vurulsun 2x plus 1 üstə gəlinsin 1. Bunu da sadələşdirmək mümkün olduğuna görə bu da oldu 4x plus 3. Bugünkü dərsimizin mövzusu funksiyaların üzərində əməllər və onlara aid nümunələrin göstərilməyidir. Çox sağ olun. Xoş gördük, əziz şagirdlər. Bugünkü dərsimizdə Azərbaycan ərazisində ilk dövlət qurumlarının və dövlətin yaranması mövzusuyla tanış olacaq. Biz ötən dərsimizdə Azərbaycanda ibtidai icma quruluşunun yaranması və inkişafı, onun mərhələlərini öyrənmişdik. Bugünkü dərsimizdə isə bu mərhələnin məntiqi nəticəsi olaraq Azərbaycan ərazisində ilk dövlət qurumlarının və dövlətlərin necə yarandığı ilə tanış olacaq. Azərbaycan ərazisində ilk dövlət qurumları və tayfa ittifakları eradan əvvəl 3-cü, 2-ci minilliklərdə Azərbaycanın cənubunda Urmiya gölü hövzəsində yaranmışdı. Bu dövrdə deməli Urmiya gölü hövzəsində Lulubi, Kuti, Su, Turukki və digər tayfalar, Arazdan şimalda isə Naxç və Gərgər tayfaları yaşayırdılar. Bu tayfalar haqqında ilk məlumatlar Şumer dastanları və Şumer Akkad Mixi yazılı mənbələr də verilmişdi. Və bu tayfa ittifakları və dövlət qurumlarının məhz Azərbaycanın cənub hissəsində yaranmasının səbəbi nə ilə bağlı idi? Məlum olduğu kimi, deməli, dünyada İlk sinifli cəmiyyət və dövlətlərdən biri məhz Mesopotamiyada, Azərbaycanın cənub-qərb torpaqlarına yaxın olan Mesopotamiyada yaranmışdı. Və bu ölkə ilə qarşılıqlı siyasi, iqtisadi və mədəni əlaqələr məhz Azərbaycanın cənub-qərb hissəsində ilk dövlət qurumlarının yaranmasına səbəb olmuşdu. Azərbaycanın cənub-qərb torpaqları Mesopotamiyanın inkişaf etmiş quldar cəmiyyətlə qonşu olması, maldarlığın əkinçilikdən ayrılması, metal emalının inkişafı, izafi məhsul istehsalı, qonşu ölkələrlə əlaqələr insanlar arasında təbəqələşməni dərinləşdirirdi və əmlak-sosial bərabərsizlik güclənirdi. Münbit torpaqlar və var dövlət uğrunda tayfalar arasında şiddətli mübarizə nəticəsində qohum tayfalar birləşib iri tayfa ittifakları yaratmışdılar. Azərbaycan ərazisində yaranmış dövlət qurumlarından biri Kuti dövlət qurumu olmuşdur. Bu dövlət qurumu eradan əvvəl 3-cü minin 2-ci yarısında Urmiya gölünün cənub qərbində yaranmışdı. Eradan əvvəl 22-ci əsrin əvvəllərində Kutilər uzun müddətli mübarizədən sonra Mesopotamiyada tarixdə ilk imperiyalardan biri olmuş Akkad dövlətini süquta uğratdılar və bunun nəticəsində 100 ilə yaxın Mesopotamiyanı Kutilər idarə etməyə başladılar və Kutilər burada Şumer-Akkad idarə etmə sistemini dəyişmədilər və Kutilər ümumiyyətlə hakimiyyətin irsən deyil, seçim yolla ötürülməsinə üstünlük verirdilər və ələ keçirdikləri ərazidə idarəsinin yerli məmurlara həvalə olunması qaydasını tətbiq edirdilər. Azərbaycan və məhz bu amil də Kuti dövlət qurumunun zəifləməsinə və eradan əvvəl 22-ci əsrin axırlarında sonuncu Kut hökümdarı Tirkana qarşı Mesopotamiyada baş vermiş üsyan nəticəsində Kutlərin Mesopotamiyada hakimiyyətinə son qoyuldu. Azərbaycanda yaranmış dövlət qurumlarından biri də
Lulubi dövlət qurumu olmuşdu. Bu dövlət qurumu eradan əvvəl 3-cü minin 2-ci yarısında Urmiya gölündən cənubda yaranmışdı. Lulubi dövlət qurumu hökumdar İmmaşqunun dövründə vahid dövlət qurumu halında birləşmişdi və təsadüfi deyil ki, mənbələrdə İmmaşqun deməli Lulubi ölkəsinin padşahlar padşahı adlanırdı. Və bu dövlətdə Kuti dövlət qurumu kimi Akkad dövlətinə qarşı uzun müddətli mübarizə aparmışdı və bu da bu dövlət qurumunun güclənməsinə səbəb olurdu. Hökumdar Anubaninin dövründə Lulubi dövlət qurumu özünün ən yüksək inkişaf mərhələsinə daxil oldu və ən geniş sərhədlərinə malik oldu və onun dövründə qələbə abidəsi ucaldılmışdı ki, bu qələbə abidəsində hökumdar Anubaninin uğurları əks olmuşdu. Eradan əvvəl 3-cü minin sonunda Kuti və Lulubi dövlət qurumları tədricən zəifləyir və süquta uğradılar. Bundan sonra bəs görək Azərbaycanda hansı siyasi və iqtisadi proseslər baş vermişdi. Bundan öncə biz Kuti dövlət qurumu və Lulubi dövlət qurumlarının oxşar və fərqli cəhətlərinə baxaq. Kuti dövlət qurumu ilə Lulubi dövlət qurumunun hansı oxşar cəhətləri olmuşdu? Hər ikisi eradan əvvəl 3-cü minin 2-ci yarısında Urmiya göl ətrafında yaranmışdı. Yəni, hər ikisi Azərbaycanın cənub ərazilərində meydana gəlmişdi. Hər ikisi Mesopotamiyadakı Akkad dövlətinə qarşı mübarizə aparmışdı. Bu, Lulubi və Kuti dövlət qurumlarının oxşar cəhətlərinə aiddir. Bəs Kuti dövlət qurumunun Lulubidən fərqləndirən cəhət nə idi? Məlum olduğu kimi, Kuti dövlət qurumu Akkada qarşı mübarizədən sonra bu dövlətə son qoymağı, bu dövləti süqut etdirməyə nail olmuşdu. Bu, Lulubi dövlət qurumundan Kutiləri fərqləndirən cəhət idi. Lulubi dövlət qurumunun Kutilərdən fərqli cəhəti isə hökumdar Anubaninin dövründə Qələbə sütunu adlı kitabənin həkk edilməsi olmuşdu. Bundan başqa Lulubi və Kutilərin bir sıra oxşar cəhətləri də var ki, bunlardan biri hər ikisi o zaman çox tanrılı dinlərə sitayiş edirdi və Mesopotamiya ilə qarşılıqlı siyasi-iqtisadi əlaqələr saxlamışdı. İndi isə Lulubi və Kutilərin süqutundan sonra Azərbaycan ərazisində hansı siyasi proseslərin baş verdiyi ilə tanış olaq. Məlum olduğu kimi Lulubi və Kuti dövlət qurumları süqut etdikdən sonra Azərbaycanın cənub torpaqlarında Turukki tayfaları ön plana çıxdı və onlar digər Azərbaycan tayfalarını birləşdirib xarici şəxslərə qarşı mübarizə aparırdılar. Deməli, və Turukkilər bu bölgənin müstəqilliyinə nail olmağa çalışırdılar. Babil, Asuriya kimi regionun qüdrətli dövlətlərinə qarşı mübarizə aparmış və bu mübarizə nəticəsində Asurlara qalib gələn Turukkilər Şarra vilayətini ələ keçirməyə nail olmuşdular. Eradan əvvəl 2-ci minin sonlarında Asuriya qarşı aramsız mübarizə qədim Azərbaycan tayfalarının vahid dövlət halında birləşdirilməsini zəruri edirdi. Və nəticədə ilk Azərbaycan dövləti olan Manna dövləti yarandı. İndi isə Manna dövlətinin necə yaranması prosesi ilə tanış olaq. Manna dövləti də Azərbaycanın cənubunda Urmiya gölü ətrafında meydana gəlmişdi. Eradan əvvəl 11-9-cu əsrlərin birinci yarısında Urmiya gölü ətrafında deməli, bir sıra vilayətlər mövcud idi ki, bu vilayətlər xarici düşmənlərə qarşı mübarizə aparmağa məcbur olurdular və tədricən deməli, bu vilayətlər arasında ən güclüsü və ən böyüyü olan Zama vilayəti güclənir və deməli, Asuriya hücumları vilayətlərin bir dövlət halında birləşməsini vacib edirdi. Uzun sürən daxili mübarizədən sonra ən güclü vilayət olan Zama vilayətin hakimləri digər vilayətləri birləşdirmiş və nəticədə Manna dövləti yaranmışdı. Manna dövlətinin adı bölgədə yaşayan Manna tayfasının adı ilə bağlı, sonralar bu tayfa digər əraziləri də tabi edərək, digər tayfaları da tabi edərək böyük bir dövlətə çevrildi. Bəs Manna'nın dövlət quruluşu və idarə etmə sistemi necə idi? Manna adına ilk dəfə, eradan əvvəl 843-cü ildə, yəni 9-cu əsrin 2-ci yarısında Asuriya hökumdarı 3-cü Salmanasarın kitabəsində rast gəlinmişdir.
Manna dövlət quruluşuna görə və siyasi quruluşuna görə dövrün digər dövlətləri ilə bir sıra oxşar və fərqli cəhətlərə malik idi. Manna ictimai quruluşuna görə o dövrün digər dövlətləri kimi quldar dövləti idi. Siyasi quruluşuna görə isə bu dövlət monarxiya dövləti olmuşdu. Yəni, hökumdar tərəfindən idarə olunur və hakimiyyət irsən keçirdi. Eradan əvvəl 8-ci əsrdən başlayaraq Mannada mərkəzləşdirilmiş idarə etmə sistemi yaranır və dövlət mərkəzləşdirilmiş qaydada idarə olunurdu. Vilayətlər hökumdarlar tərəfindən təyin olunan canişinlər idarə edirdi. Hökumdarın hansı səlahiyyətləri var idi? Onlar son qərarları verir, qanunları qəbul edir, canişinləri təyin edirdi. Manada Ağsaqqallar Şurası da vardı ki, Ağsaqqallar Şurası hökumdardan asılı idi. Mannanın ən qüdrətli hökumdarı eradan əvvəl 8-ci əsrin 2-ci yarısında hakimiyyətdə olmuş İranzu olmuşdu. İranzu hakimiyyətə gələrkən onun qarşısında iki vəzifə dayanırdı. Bu vəzifələrdən biri dövlətin daxili siyasəti ilə, digər isə xarici siyasəti ilə bağlı idi. Deməli, bu vəzifələrdən biri vilayətləri birləşdirib mərkəzi hakimiyyəti gücləndirmək idi. Bu, İranzunun daxili siyasəti qarşısında duran əsas vəzifə idi və bunun nəticəsində Manna dövləti mərkəzləşmiş dövlətə və çevrildi və canişini sistemi yarandı. Mannada əslində deməli, mərkəzləşmiş dövlətin yaranması həm də xarici siyasət amiliyə bağlıdır. Belə ki, Mannaya qonşu dövlətlər hücum edirdi və bu hücumların qarşısını almaq üçün mütləq mərkəzləşmiş dövlət yaratmaq zəruri idi. Deməli, İranzunun qarşısına duran ikinci vəzifə xarici hücumların qarşısını almaq idi və buna görə də İranzu bölgənin digər qüdrətli dövləti olan Assuriya ilə Urartuya qarşı ittifaq bağladı və bununla da işğal edilmiş Manna vilayətlərini geri qaytardı və Mannanı mərkəzi hakimiyyətə tabi etmişdi. İranzudan sonra hakimiyyətə onun oğlu eradan əvvəl 718-ci ildə Aza gəlmişdi, lakin Azan hakimiyyət dövrü çox qısa çəkdi. Onun hakimiyyət dövrü əsasən daxili mübarizə, hakimiyyət uğrunda çəkişmələrlə əlamətləri idi və 716-cı ildə hakimiyyətə onun qardaşı Ulusunu gəldi və Ulusunu Mannanın xarici siyasətindəki ənənəvi istiqaməti dəyişdi və Assuriya ilə ittifaqdan imtina eləyərək Urartu ilə yaxınlaşdı. Bunun da səbəbi onun hakimiyyətə gəlməsində Urartu hökumdarının müəyyən dərəcədə rol oynaması ilə bağlı idi. Və bu da Assur hökumdarı 2-ci Sarqonun Mannaya bir sıra yürüşlərinə səbəb olmuşdu ki, bu yürüş nəticəsində deməli, Ulusunu 2-ci Sarqonla, yəni Assuriya dövləti ilə ittifaqı bərpa etməyə məcbur olmuşdu. Bir neçə ildən sonra, eradan əvvəl 714-cü ildə Assuriya hökumdarı 2-ci Sarqon Manna ərazisinə növbəti yürüş etdi. Bəzən tarixi mənbələrdə böyük yürüş adlanan bu yürüşdə Sarqonun 3 məqsədi var idi. Deməli, Mannada Assuriyanın mövqeyini möhkəmləndirmək, Mannadan Assuriya xəzinəsinə göndərilən xərazın vaxtlı-vaxtında gəlməsini təmin etmək və Urartunun Mannaya təcavüzünə son qoymaq. Bu yürüşün nəticəsində 2-ci Sarqonla Manna hökumdarı Ulusun arasında Sirdakka şəhərində müqavilə imzalandı. Bu müqavilənin şərtlərinə görə Manna Assuriyaya xərac ödəməli, əvəzində isə Assuriya Mannanın işğal edilmiş ərazilərini azad etməli idi və hər iki tərəf öhdəliklərini yerinə yetirdi. Ulusundan sonra hakimiyyətə Aşeri gəlmişdi. Aşerin hakimiyyəti dövründə Manna güclənərək artıq Assuriya dövlətinin torpaqlarına yürüşlər edirdi. Mannanın güclənməsinin əsas səbəblərindən biri bu dövrdə Türk tayfalarının, Kimmer, Skit və Sak tayfalarının Qaradəniz sahillərindən Ön Asiyaya gələrək burada məskunlaşması ilə bağlı idi. Mannanın şimal sərhədində məskunlaşan Kimmer, Skit və Saklar deməli Aşeri ilə ittifaq bağladılar və bu ittifaq nəticəsində Aşeri müstəqil siyasət yeritməyə başladı. Bu isə Assur hökumdarı Aşurbanipalın narazılığına səbəb oldu və nəticədə eradan əvvəl 7-ci əsrin ortalarında Mannaya yürüş etdi. Mannanın paytaxtını ələ keçirdi. Bundan sonra deməli Aşerinin xarici siyasətinə narazı olan yerli qüvvələr üsyan qaldırdılar və Aşeri öldürüldü. Aşeridən sonra isə hakimiyyətə Uali gəldi. Uali'nin dövründə Mannanın ənənəvi xarici siyasət kursu, yəni Assuriya ilə münasibətlər bərpa edildi və yenidən Manna Assuriya dövləti ilə ittifaq bağladı.
Eradan əvvəl 7-ci əsrin sonlarında Midiya və Babil dövlətlərinə qarşı müharibədə Manna Assuriya dövlətinə kömək göndərdi. Lakin bu köməyin nəticəsi olmadı və Midiya və Babil dövlətləri Assur dövlətini Eradan əvvəl 7-ci əsrin sonunda süqut etdirdilər. Və tezliklə Manna dövləti də zəiflədi və Eradan əvvəl 590-cı ildə Midiya tərəfindən süqut etdi və beləklə Azərbaycanın ilk dövləti olan Manna öz müstəqilliyini itirdi. Manna'da əhalinin sosial tərkibi necə idi? Manna'da əhali əyanlara, kəndlilərə, sənətkarlara və qullara bölünürdü. Manna'da yüksək sənətkarlıq da inkişaf eləmişdi. Bunu Manna ərazisindən tapılan tapıntılar sübut edir. Əziz şagirdlər, indi isə tapşırıqla tanış olaq. Bu tapşırıqda Manna hökmdarlarının fəaliyyətinə aid sxem və ya cədvəl tərtib etmək tələb olunur və burada Manna hökmdarlarının İranzu Aza Ulusun Ahşir və Oalinin ardıcılığını müəyyən etmək və müvafiq olaraq onların hakimiyyət dövründə baş vermiş hadisə və prosesləri qeyd etmək tələb olunur. Diqqətinizə görə təşəkkür edirəm.